Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala şefil enbiyayı vel mursalin ve la akibetu lil muttakin ve la udvana ila la zalimin. Rabbi şrahli sadri ve yessirli emri ve ehlul ugdeten min lisani yefkahu kavle emma ba'd. Mühterem Müslümanlar, ilk önce size selamlıyorum. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ama sonra bir nefer sual verir ki, bəs müsəlmanla mömini belə fərqləndirmək olarmı? Mömin ibadət edənə, müsəlman isə yalnız şəhadəti gətirib, lakin ibadət etməyənə deyilsin. Bu məsələ yəni doğrudur, bu cür gətirilməsi düzgündür. Necə ki, Allah subhanətə Allah Hücurat surəsində ümumiyyətlə iman ilə İslam arasında olan fərqin, yəni arasında fərq var mıdır? Əlbəttə ki, vardır. Yəni, əhlüsünlə vəl cəmaiyə görə. Lakin fərq vardır deyərkən, biz birini obrisindən ayırmırıq. Yəni, o demək deyil ki, İslam başqa bir şeydir. İman başqa bir şeydir. Yox. Yəni, iman İslamın içindədir. Tərkibindədir. Necə ki, biz məsələn, Allah Rəsulü sallallahu səlləmə müraciət etsək, görərik ki, Allah Rəsulü sallallahu səlləm Cəbrail hədisində imanı və İslamı belə deyək də, fərqli-fərqli təfsir etmişdir. Bunu bilirik. Yəni fərqli-fərqli bəyan etmişdir. Yəni İslamın 5 şərti olduğunu ki bunu da bilirik hansılardır. Müxtəsər uzun olmasın deyənə qeyd etmirəm. Və həmçinin imanın da 6 şərti olduğunu bəyan etmişdir. Həmçinin Allah Subhanahu taala Quran-ı Kerimdə Hücurat surəsində qeyd etdim biyaq ki deməli iman ilə İslamın arasını bir növ ayırmışdır. Necə ki Əl-Hücurat surəsi 14-cü ayədə Allah Subhanahu taala nə deyir? Deyir ki: "Qalatil ərabu əmənnə qul ləm tu'minu və lakin qulu əsləmnə" وَلَمَّا يَدْخُلُ الْاِسْلِيمَانُ وَلَمَّا يَدْخُلُ الْاِيمَانُ فِي قُلُوبِكُمْ El-Aya Allah subhanahu aleyhi ne deyir? Bedevi Ərəblər hansı ki Allah Resulü sallallahu aleyhi ve sellemin yanına gelmişler. Yani onlar dediler ki bəs iman ettik ve bunu bir növ Allah subhanahu aleyhi yani bu deyimlerini rədd edərək deyir ki, bəs ey peyğəmbərim, yəni onlara de ki, hələ iman, hələ mömin olmadınız. Lakin deyin ki, biz İslam olduq, yəni müsəlman olduq. Bax, belə bir ayə və hələ yəni iman onların sizin qəlbinizə daxil olmamışdır. Yəni, onlar İslamı qəbul etməyə gəldilər və Allah Rəsulü onlara nə dedi? Dedi ki, deyin ki, hələ ki müsəlman olduq, hələ ki mömin olmadınız. Bax, belə bir ikazda, belə bir tənbihdə bulunur Allah-u Teala və bu da nə demək? Bu da o deməkdir ki, artıq Allah Subhanahu Teala bəli, yəni iman ilə İslamın arasını nə zaman ki bir dəlildə, bir ayədə və ya bir hədisdə qeyd olunur yan-yana, o zaman iman və ya İslam öz xas mənasını ifadə edir, bəyan edir. Nə zaman ki ayrı-ayrı qeyd olunmur, yəni xüsusi olaraq qeyd olunmurlar, tək olaraq qeyd olunur İslam və ya iman, biri o birinin tərkibində və ya biri o birinin içindədir. Və bu qayda
İslam'da olan veya selefiler arasında olan her mümin müslümandır. Lakin her müslüman mümin değil, kaydası veya itikadı əqidəsinə uyğundur, belə deyək, şamil edilir. Həmçinin bu barədə İbn-i Şihab Əz-Zühridən, həmçinin İmam Əhməddən rəvayətlər qeyd olunmuşdur, rəvayət edilmişdir. Bu barədə İbn-i Şihab Əz-Zühridən, həmçinin İmam Əhməddən əsər, hədis rəvayət olunmuşdur. Deyilir ki, bəs əl-İslamu əl-kəlimətu vəl-İmanu əməl. Yəni, İslam sözdür və iman isə əməldir. Yəni, bu deyim də Hücurat surəsinin ayəsinə müvafiqdir. Hücurat surəsindəki 14-cü ayəyə qeyd etdiyimiz yuxarıda ayəyə müvafiqdir. Yəni, nə deyildi ayədə? Yəni, hələ mömin olmadınız. Yəni, deyin ki, biz müsəlman olduq. Yəni, İslam kəlimədir. Nə cür bir kəlimə? Yəni, kəlimə-i şəhadət. Lə iləhə illallah, Muhammedən Rasulullah. Elə, İslam nədir? Sözdür. İman əməldir. Yəni, iman bir qəlbə, imanın oturuşması üçün, daxil olması üçün, inməsi üçün qəlbinə nə etməsi lazım? Əməl etməsi lazım. Lakin bu o demək deyil ki, yəni yalnız İslamın kəlimə olması ilə bir şəxs kifayətlənməlidir. Əlbəttə ki, yox. Yəni, İslamı qəbul edən əməl də etməlidir. Çünki iman əməldir. Yəni, insan yalnız müsəlman olması ilə kifayətlənməməlidir. Mömin olması, ən azından mömin olmağa çalışmalıdır. Çünki yalnız möminlər cənnətə daxil olar. Və şəfaət hədisində də qeyd olunur ki, yəni cəhənnəmdən çıxan axırıncı kəs onun qəlbində ən azı zərrə qədər iman olacaq. Yəni iman ilə cənnətə giriləcək və cənnətə girənlər möminlər olacaq. Ona görə də yalnız müsəlman olmaqla kifayətlənmək və əməl etməmək bu hələ cənnəti qarantiləmək demək deyil. Ona görə cənnəti qaranti etmək, elə qaranti, yəni dırnaq arasında. Yəni kimin nəyi qaranti elədiyi əlbəttə bilinmir. Bu Allahın belə deyək ixtiyarı və ya Allahın istəyi altındadır. Lakin insan əməl etməlidir və buna can atmalıdır və Allahdan ümidini üzməməlidir. Ümid etməlidir ki, Allah subhanahu taala onu etdiyi əməli müqabilində mükafatlandıracaqdır və onu cənnətdə sakin edəcəkdir. Və buna ümid etməlidir. Müxtəsər bu qədər və bu bir qaydadır dediyimiz kimi və xülasə bundan ibarətdir ki, bəli, İslam sözdür, yəni kəlimə-i şəhadətdir və iman isə əməldir. Çünki Hücurat surəsindəki ayə də bunu bir növ bəyan edir və ya təfsir edir və ya şərh edir. Müxtəsər bu qədər. Allah bilir. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuh.